Rosa sərgərli keçmiş həyat yoldaşının xəyanətindən danışdı. Video keçməzdən əvvəl kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Təşəkkürlər. Məni satan insanın bir daha qəbul etmərəm. Yalançılığa satmaq deyirəm. Keçmiş həyat yoldaşım mənə yalan danışdı. Onun o yalanının nə olduğu haqqında danışmaq istəmirəm, amma onunla münasibətlərimi kəsib attım. Bu qərara 5 il ərzində gəldim. Qərar verdiyim andan etibarən hər şey bitdi. Milli Az axşamaza istinadən xəbər verir ki, bu sözləri müğənniz Roza Zərgədi təsir dairəsi verilişində deyib. Keçmiş həyat yoldaşından danışan sənətçi 18 ildən sonra ayrılmasının səbəbini açıqlayıb. Deyirlər ki, müğənnilər, sənət adamlarının müqəddəs heçnə yoxdur. Onlar gördüyünü sevirlər, gördükləri ilə yaşayırlar, ailə dağıdırlar. Bunlar hamısı mifdir. Çünki hər bir insanın buna qadirdir. Sənət adamı sadəcə üzdə olduğu üçün bu kimi şeylər onlara daha çox şamil olunur. Bir sənət adamının yaşadığı insanı aldatmaq üçün heç nə lazım deyil. 18 illik evlilik həyatımda heç bir yanlış hərəkətim və addımım olmayıb. Hər 10 nəfərdən 3ü 4ü mənə aşiq olub və mən bunun qarşısını almışam. Çünki sadiq Azərbaycan xanımıyam. Amma mənim həyat yoldaşım dəfələrlə aldadı. Elə insanı isə heç zaman bağışlamaram, deyə Roza Zərgərlisi bildirdi.